Axşamınız xeyir, xoş gördük sizi, hörmətli tamaşaçılar. Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona həftənin əsas iqtisadi xəbərlərinin təqdimatı və şərhi ilə qarşınızdadır. Studiyada sizinlə Günel Bəhram qızıdır. Bu həftədə İqtisadi Zonada sizi maraqlandıran mövzuları araşdırmağa çalışmışıq. Təfərrüatlardan xəbər tutmazdan əvvəl anonslarımıza nəzər salaq. Bundan sonra yeni binalardan əminliklə mənzil ala bilərsiniz. Mülki məcəlləyə edilən son dəyişikliklər başqa hansı problemlərin həllinə yol açacaq? Avtomobil kreditləri bərpa olunur, banklar şərtləri sadələşdirir. Dünyanın ən varlı adamları bir günə 114 milyard dollar itirirlər. Amerika və Asiya birjaları niyə çökür? Geridə qoyduğumuz həftə maraqlı iqtisadi hadisələrlə zəngin oldu. Həftənin ən maraqlı iqtisadi yeniliklərindən hazırladığımız xəbər blokuna nəzər salaq. Prezident İlham Əliyev əmək pensiyalarının sığorta hissəsinin indeksləşdirilməsi haqqında sərəncam imzalayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 2017-ci il üzrə orta aylıq nominal əmək haqqının Dövlət Statistika Komitəsi tərəfindən müəyyən edilən illik artım tempinə uyğun olaraq 2018-ci ilin 1 yanvar tarixinə bütün növ əmək pensiyalarının sığorta hissəsinin artırılmasını təmin etmək tapşırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov bildirib ki, Prezident İlham Əliyevin sərəncamı pensiyaçıların 94%-nə şamil olunacaq. Sərəncama əsasən əmək pensiyaları indeksləşdirilərək artırılması pensiyaçıların 1 milyon 236 min nəfərini əhatə edəcək. Yaşa görə əmək pensiyasının orta aylıq məbləği ölkə üzrə 233 manat 68 qəpik təşkil edib 1 yanvar 2018-ci il tarixi. Və 5,7%-lik onun artımı bu məbləğin 13 manat 32 qəpik artaraq 247 manata çatmasına səbəb olacaq. Göründüyü kimi fevral ayında 233 manat 70 qəpik orta aylıq pensiya məbləğində təqribən pensiya alan hər bir pensiyaçının pensiyası yanvar və fevral aylarının ikisinin orta artımı ilə birlikdə 27 manata yaxın əlavə olunmaqla. Ondan sonraki aylarda 13 manat 32 manat hər ay üçün bunun üzərinə gəlinərək 247 manat ödəmə gedəcəkdir. Rusiyadan Azərbaycan ərazisi ilə İrana ilk sınaq yük qatarı yola salınıb. Fevralın 8-də Astara-Astara dəmir yolu marşrutu ilə Rusiyadan gələn 6 vaqondan ibarət ilk sınaq yük qatarı İrana yola salınıb. Azərbaycan Dəmir Yolları Səhmdar Cəmiyyətindən verilən məlumata görə vaqonların yükü əsasən taxtadan ibarət olub. Hazırda İranın Astara stansiyasındakı terminalda vaqonların boşaldılması prosesi gedir. Xatırladaq ki, Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin əsasını təşkil edən Qəzvin-Rəşt dəmir yolunun davamı olan Astara-Astara dəmir yolu xətti İranla Rusiya Rusiyanın dəmir yolları sistemlərini Azərbaycan vasitəsilə birləşdirəcək. Qeyd edək ki, bu ilin mart ayında Astara-Astara beynəlxalq dəmir yolunun istifadəyə verilməsi gözlənilir. Qəbələ şəhəri 2020-ci il İslam dünyasının turizm paytaxtı seçilib. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin turizm nazirlərinin 10-cu konfransının keçirilən iclasında 2019-cu il İslam dünyasının turizm paytaxtı Təkkə və 2020-ci il İslam dünyasının turizm paytaxtı isə Qəbələ olub. Qeyd edək ki, 2016-cı ildə İslam dünyasının turizm paytaxtı Konya, 2017-ci ildə Mədinə, 2018-ci il üçün Təbriz şəhərləri elan olunub. Dünya Bankının prezidenti Jim Yong Kim kriptovalyutaları piramidalarla müqayisə edərək Bitcoin kimi əsas kriptovalyutaların legitimliyinin tanınması məsələsini qaldırıb. Dünya Bankının prezidenti qeyd edib ki, Bitcoinin və bəzi kriptovalyutaların istifadəsinə gəlincə hələ də onların necə işləyəcəyi aydın deyil. Blockchain texnologiyası diqqətlə izlənilir. Bu texnologiyanın inkişaf etməkdə olan ölkələrdə tətbiqinə ümid var. Belə olarsa pulların hərəkətinə nəzarət etmək və korrupsiyanı azaltmaq mümkün olacaq. Statın sonu. Bu gün vergi işçilərinin peşə bayramıdır. 2005-ci il fevralın 1-də Prezident İlham Əliyev vergi işçiləri gününün təsis edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycanın iqtisadi təhlükəsizliyinin təmin olunmasında, iqtisadi qüdrətinin yüksəlməsində, maliyyə ehtiyatlarının artmasında, iqtisadi inkişafın sürətlənməsində mühüm dövlət strukturlarından olan Vergilər Nazirliyinin rolu çox böyükdür. Milli iqtisadiyyatın inkişafı xeyli dərəcədə ölkədə həyata keçirilən vergi siyasətindən asılıdır. Vergi siyasəti biznes mühitinin səmərəli fəaliyyətinə mühüm təsir göstərir. Bu baxımdan onun səmərəli olması, funksional, stimullaşdırıcı xarakter daşıması olduqca mühüm əhəmiyyət daşıyır. Vergilər Nazirliyinin fəaliyyəti maliyyə sabitliyinin qorunmasına, ölkəmizin iqtisadi inkişafı ilə bağlı müəyyən olunmuş hədəflərin reallaşmasına bilavasitə təsir göstərir. Buna görə də milli vergi sisteminin inkişaf etdirilməsi və modernləşdirilməsi prosesi daim davam edir.
Bu gün Vergilər Nazirliyinin rəhbərliyi və əməkdaşları Fəxri Xiyabana gələrək xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsi önünə qızıl gül dəstələri qoyublar. Görkəmli oftalmoloq akademik Zərfə Əliyevanın xatirəsi də ehtiramla yad olunub. Daha sonra Nazirliyin kollektivi Şəhidlər Xiyabanına gələrək şəhidlərimizin məzarlarını ziyarət ediblər. Nazirliyin kollektivi adından Əbədi Məşəl abidə kompleksinin önünə əkilil qoyulub. Vergilər haqqında bir sual, bir cavab. VÖ-nün aktiv olub olmamasını necə öyrənmək olar? VÖ-nün mövcud olub olmaması barədə, vergi uçotuna alınmış vergi ödəyiciləri barədə məlumatların verilməsi elektron xidmətindən istifadə edərək VÖ-nə görə və ADA görə axtarış etməklə müvafiq məlumatı əldə edə bilərsiniz. Daha ətraflı məlumatı taxis.gov.az internet səhifəsi və ya 195 çağrı mərkəzinə zəng etməklə öyrənə bilərsiniz. Bu həftə Amerika Birləşmiş Ştatlarının fond birjalarında sözün əsl mənasında çaxnaşma yaşandı. Əvvəlcə fevralın 5-də, daha sonra isə 8-də müşahidə olunan eniş ölkənin maliyyə bazarlarında ciddi narahatlıq yaratdı. Artıq bazar ertəsi dünyanın ən varlı adamları ümumilikdə 114 milyard dollar itirdi. Həmin şəxslər arasında məşhur şirkətlərin rəhbərləri də var. Bloomberg agentliyinin milyarderlər siyahısında olan 500 iş adamından 18-i təkcə bir gün ərzində orta hesabla 1 milyard dollardan artıq vəsait itirib. Amerika Birləşmiş Ştatlarının fond indekslərində yaşanan eniş daha çox Berkshire Hathaway investisiya fondunun rəhbəri Warren Buffett-i ziyana salıb. 5,1 milyard vəsait itirən iş adamının büdcəsi 85 milyarda enib. Böyük məbləğdə vəsait itirən milyarderlər arasında ikinci yeri Facebook kampaniyasının rəhbəri Mark Zuckerberg tutur. Onun var dövləti 3,6 milyard dollar azalaraq 74,7 milyarda enib. Üçüncü yerdə isə Amazon internet mağazasının sahibi Jeff Bezosdur. Bu iş adamı bir günə 3,3 milyard dollar kasılmayıb. İndi onun var dövləti 116 milyard dollardır. Google axtarış internet sisteminin sahibləri Larry Page və Sergey Brin isə hərəyə 2,3 milyard dollar itirib. İndi onların büdcəsi müvafiq olaraq 53 milyard və 51,5 milyard dollara bərabərdir. İmumilikdə isə Nasdaq-ın səhmləri 7,6, S&P 500-ün səhmləri 8,75%, 30 iri sənaye şirkətinin daxil olduğu Dow Jones indeksinin səhmləri isə rekord həcmdə 9,15% ucuzlaşıb. Qeyd edək ki, fond aktivliyində öncüllərdə olan Dow Jones-un tarixində 50 belə hal yaşanıb. Sonuncu dəfə 2011-ci ildə belə çaxnaşma qeyd alınmışdı. İstənilən halda proses maliyyə bazarlarında ciddi narahatlıq yaradıb. Eniş Asiya şirkətlərinə də sıçrayıb. Hələ bazar ertəsi müşahidə olunan geriləmədən sonra Nikkei 225 Tokyo fond birjası 7%, Hong Kong-un Hang Seng birja indeksi isə 4,7% geriləmişdi. Fond birjalarında alqı-satqının sürətlənməsinə səbəb isə Amerika Birləşmiş Ştatlarında iş yerlərinin artması, əmək haqlarının artırılması və federal ehtiyatlar sisteminin faiz dərəcələrini artırmasının mümkünlüyü ilə bağlı xəbərlərdir. Birləşmiş Ştatlar hakimiyyəti ilk enişdən sonra narahatlığa əsas görmədiyini bəyan etsə də, artıq məsələnin ciddiliyini anlamağa başlayıb. Prezident Donald Trump Ağ Evdə olan hər birisi kimi uzunmüddətli iqtisadi göstəricilər və amillərdən narahatdır. Amma deməliyəm ki, iqtisadiyyatın əsası uzunmüddətli perspektiv üçün olduqca möhkəmdir. İşsizliyin səviyyəsi çox aşağıdır, məşğulluq yüksəkdir. Bu göstəricilər güclü iqtisadiyyata dəlalət edir. Elə Birləşmiş Ştatların Maliyyə Naziri Steve Mnuchin də ilk açılamasında narahatlığa əsas görməmişdi. O, maliyyə bazarlarında bu kimi titrəyişlərin normal hal olduğunu, bazarın tənzimləndiyini, bununla belə proseslərin nəzarət altında saxlanıldığını bəyan edib. İstənilən halda maliyyə bazarlarında yaşanan bu kimi çaxnaşmalar özü ilə müəyyən fəsadlar da gətirəcək. Çünki titrəyişlərin digər birjalara da təsir göstərməsi zəncirvari qəza effekti yaradır. Bəxtiyar Fətullayev, İqtisadi Zona. Avtomobil bazarında ziddiyyətli vəziyyət yaranıb. Alıcı tapılmasa da işlənmiş maşınların qiyməti daha da bahalaşır. Ekspertlər bunun maşın alveri ilə məşğul olanların bir oyunu hesab edir. Bəs bu vəziyyət nə qədər davam edəcək? Sujetdə araşdırmağa çalışmışıq. Müzik
Maşın bazarında qiymətlər əl yandırır. Son bir ildə avtomobillərin qiyməti təqribən 30-40% bahalaşıb. Qiymətlərin qalxması alıcılıq qabiliyyətinin aşağı düşməsinə səbəb olur. Əksər alıcılar cibinə uyğun maşın tapmaqda çətinlik çəkir. Bugünkü gündə əlimizdə olan vəsaitlə, məsəl üçün 2 il bundan əvvəl alacağımız maşını biz bu günləri tapa bilmirik. Yəni, qiymətlər çox yüksəkdir. Bir neçə bazardır ki, biz gəlirik bura maşın axtarırıq, amma büdcəmizə uyğun avtomobil tapa bilmirik. 15-20 il maşını normalda almaq lazımdır. Haradasa belə götürəndə alarsan 3000-ə, 4000-ə, amma bugünkü gündə 6-7 mindir. Hələ tapsın. Belə yəni düzgün qiymətlər də öldə mənim fikrimcə. C-klas əvvəllər, məsəl üçün, 6-7 min olan maşın indi 11-12 minədir. Məsələn, BMW Pityorkadır, 5-ci seriyadır. Əvvəllər, məsəl üçün, 7 minə alırdı, indi 12 minədir. Elə bil, haradasa 1-2 dəfə artıbdır da. Ona görə, yəni, maşın çətin də almaq. Mən özüm satdım, məsələn, 3-4 gündür satmışam, maşın tapa bilmirəm. Avtomobil bazarı üzrə ekspert Eldəniz Cəfarov ikinci əl avtomobil bazarında hazırki qiymətlərin süni şəkildə artırıldığını deyir. Onun sözlərinə görə qiymətlər daha çox internet saytlardakı elanlar vasitəsilə şişirdilir. Düzdür, yanvar ayından ölkəyə idxal olunan avtomobillərin rüsumu artırılıb, lakin bahalaşma bu qədər çox olmalı deyildi. 2005-ci ildən sonraki istehsal olunan sonrakı avtomobillərin qiymətində artım olsaydı, biz onu başa düşərdik və bu başa düşünən olardı. Çünki 2005-ci ilə qədər avtomobillərin ölkəmizə idxalı deməli qadağan edilib. Və buna görə də 2005-ci ildən sonra istehsal olan avtomobillər ölkəmizə idxal olunur. Lakin 10 illərdir burada sürülən avtomobilləri, misal üçün 90-cı illərin avtomobillərini 10.000 manata satmaq bu artıq süni qiymət artımına xəbər verir. Qiymətlər həddindən artıq şişirildiyindən avtomobil almaq istəyənlərin əksəriyyəti gözləmə mövqeyinə çəkilib. Hazırda bazarda alqı-satqı demək olar ki, dayanıb. Tam durğunluq müşahidə olunur. Maşınını baha qiymətə sata bilməyənlər məcbur olub qiymətləri aşağı salacaq. Ona görə də fevralın ortalarından mart ayının sonuna kimi avtomobil bazarında kəskin ucuzlaşmanın olacağı gözlənilir. Adətən il təzələnir və fevral ayının ikinci yarısından ikinci əl avtomobillərə tələbat kəskin azalır. Və düşünürəm ki, avtomobillərin qiymətində artma olmayacaq və süni qiymətlər də yenidən öz real qiymətinə enəcək və bu da mart ayının sonuna qədər davam edəcək. Xüsusilə qiyməti süni şəkildə artırılan avtomobillərdə ucuzlaşma daha çox olacaq, təxminən 20%. Məsələn, ömrünü başa vuran 1998-2000-ci il model Mercedes 11.000 manata kimi bahalaşıb. Bu avtomobillər yenidən 8-9.000 manata düşəcək. 1997-ci il model Mercedes C-Class modelini hazırda 8.500-9.000 manata satırlarsa, bu avtomobillərin qiyməti isə 6-7.000-ə təklif ediləcək. Səbuhi Turan, Vüqar Xanlarov, İqtisadi Zona. Banklar tərəfindən 4 ildir ki, avtomobil kreditləri ilə bağlı şərtlərin sərtləşdirilməsi və məhdudiyyətlərin qoyulması avtomobil bazarına ciddi zərbə oldu. Bu qərar əsas gəliri kredit hesabına olan bankların özünü də çətin vəziyyətə saldı. İndi vəziyyətdən çıxmaq üçün banklar yenidən avtomobil kreditlərini bərpa etmək qərarına gəliblər. Bəs şərtlər necə? Əvvəlkindən fərqlənirmi? Bir neçə il öncə bankların ən çox təklif etdiyi kredit növlərindən olan avtomobil kreditlərinə maraq yenidən artıb. 2014-cü ildə Mərkəzi Bankın tövsiyəsi ilə avtomobil kreditləri üzrə şərtləri banklar sərtləşdirsələr də, artıq avtomobil sahibi olmaq istəyən vətəndaşlara daha əlverişli şərtlər təklif edilir. Üstəlik, faizlər də bir qədər aşağı salınıb. Məsələn, əvvəllər 25-27%-ə təklif olunan avtokreditlər hazırda 18-20% dərəcəsi ilə 200 min manata qədər verilir. İpoteka və istehlak kreditlərindən sonra avtomobil kreditlərində də faizlərin aşağı salınması bankların əlində olan nağd pul kütləsinin artması ilə izah olunur. Son bir ildən xeyli artıq bir müddətdir ki, artıq bankların əlində kifayət qədər likvid manatın yığıldığı görünür. Bunlar əsasən biz bunu hardan görürük? Banklar bu likvid vəsaitləri, manat bazlı likvid vəsaitləri daha çox Mərkəzi Bankın notlarına, depozitlərə və yaxud da dövlət qiymətli kağızlarını yerləşdirməyə çalışırlar. Bu durumda bunun da bir məhdud bir həcmdə olduğu üçün
Artıq banklar yavaş-yavaş kreditlərini açmağa, kreditləşməyə keçməlidirlər, iqtisadiyyatı maliyyələşdirməlidirlər. Əks təqdirdə bu banklar üçün sürdürülebilir bir durum deyil. İqtisadiyyatdakı sabitləşmə də bankları kreditləşməyə sövq edir. Lakin elə sahələrə kredit verməyə çalışırlar ki, həm ödəniş qabiliyyəti yaxşı olsun, həm də problem yaranarsa girovu rahat sata bilsin. Banklar Assosiasiyasının eksperti Rəhim Qasımovun sözlərinə görə, kommersiya bankları daha çox Mərkəzi Bankın verdiyi tövsiyələr əsasında avtokreditlər verirlər. İstehsal müddəti 1 ilə qədər və qiyməti 30 min manatdan aşağı olan avtomobilləri bank və bank olmayan kredit təşkilatları 50% maşın real bazar dəyərinin 50% dəyərində maliyyələşdirə bilərdilər və həmçinin 1 ilə qədər istehsal müddəti və 30 minlə yuxarı qiyməti olanlar üçün 40% həcmində və 1 ildən yuxarı istehsal müddəti olan avtomobillərdə artıq 20% dəyərində maliyyələşdirə bilinir. Qeyd edək ki, 2014-cü ilə qədər avtokreditlər avtomobil bazarının əsas lokomotivi hesab olunurdu. Məhdudiyyətlərdən sonra bu sahədə aktivlik xeyli aşağı düşmüşdü. Avtokreditlərin daha əlverişli şərtlərlə təklif edilməsinin avtomobil bazarında da canlanma yaradacağı proqnozlaşdırılır. Səbuhi Turan, Vüqar Məmmədov, İqtisadi Zona. Azərbaycanda 8 bankın təşəbbüsü ilə ilk özəl kredit bürosu fəaliyyətə başlayıb. Azərbaycan Kredit Bürosu MMC adı ilə fəaliyyətə başlayan büronun əsas işi müştərilərlə bağlı məlumatların toplanması olacaq. Bu məlumatları hansı mənbədən əldə edəcək və bu məlumatlar əsasında hansı xidmətləri göstərəcək? Növbəti sujetdən biləcəyik. Bundan sonra vətəndaşlara reytinq əsasında kredit veriləcək. Yeni fəaliyyətə başlayan Azərbaycan Kredit Bürosundan verilən məlumata görə, hər bir vətəndaşın kredit reytinqi olacaq və daha yüksək kredit reytinqinə məxsus olan şəxslər daha asan və ucuz kredit əldə edə biləcək. Məsələn, bütün ödənişlərini vaxtında yerinə yetirən müştəri növbəti dəfə krediti daha aşağı faizlə və daha qısa müddət ala biləcək. Büro vətəndaşlar barədə məlumatları banklardan, sığorta və lizinq şirkətlərindən, bank olmayan kredit təşkilatlarından, mobil operatorlardan, mal alqı satqısı həyata keçirən şirkətlərdən toplayacaq. Şəxsin götürdüyü borclar, borcu qaytarma intizamı və digər məlumatların analiz edilməsi nəticəsində isə vətəndaşın kredit reytinqi formalaşacaq. Kredit bürosunun yaradılmasında əsas məqsədlərimizdən birisi də banklar olmaqdır. Ondan ibarətdir ki, bu cür məlumat bazası vahid olaraqdan bir yerdə formalaşmış olsun. Vətəndaşın bütün məlumatları, mümkün məlumatları, yəni kommunal xidmətlər və bank sektorində və maliyyə sektorunda olan bütün məlumatlar vahid bazaya toparlanmış olsun və orada emal olunaraqdan artıq banklar yalnız məlumatın özünü almış olsunlar. Yəni müştəri artıq banka yaxınlaşdığı zaman sürətli bir şəkildə və hər hansı əlavə bir xərclər çəkmədən bu məlumatı əsasında biz müştəriyə anında verə biləcəyimiz kreditləri hesablaya bilər. Hazırda Azərbaycan əhalisinin 37% haqqında məlumatlar kredit bürosunda toplanıb. Bunlar son 10 ilə aid olan məlumatlardır. Vətəndaşlar bundan sonrakı öhdəlikləri ilə bağlı maksimum məsuliyyətli olmağa çalışmalıdır. Çünki hər kəs kredit tarixçəsini özü formalaşdırır. Bundan sonra da məlumatlar toplanacaq və azı 10 il saxlanılacaq. Vətəndaşlar ildə 2 dəfə kredit bürosundan özləri haqqında məlumatı pulsuz əldə edə biləcəklər. Ölkədə kredit büro texnologiyalarının tətbiqi imkan verəcək ki, məlumat asimetriyası minimallaşsın, kreditorlar tərəfindən risklərin daha yaxşı idarə edilməsi mümkün olmuş olsun. Büronun rəqəmsal xidmətləri nəticəsində maliyyə qurumları müştərini tanı prinsiplərini tətbiq etmək, daha detallı tətbiqinə imkan veriləcəkdir. Geniş və dolğun informasiya əsasında aparılmış təhlil kredit risklərinin azalmasına, əməliyyat xərclərinə qənaətə və nəticəyə etibarlı kreditlərin maliyyə dəyərinin azalmasına müsbət təsir edəcəkdir. Hər bir borclanan özü haqqında məlumat əldə etməklə artıq bilmiş olacaq ki, bu qədər məsələn borcu götürməyə dəyərmi, yəni onun ödəniş qabiliyyəti olacaqmı bu borcu qarşılamağa və son nəticədə bizdə, ölkəmizdə, maliyyə sektorunda dayanıqlıq təmin olunacaq və sabitliyə təminat yaranacaqdır. Təbii ki, hesab edirik ki, bu növ təsisatın təsis edilməsi artıq maliyyə intizamının da bərpa olmasına
gətirib çıxarılacaqdır. Qeyd edək ki, indiyə kimi banklardan kredit götürən vətəndaşlar haqqında məlumatlar Maliyyə Bazarlarına Nəzarət Palatası yanında mərkəzləşdirilmiş kredit reyestri xidmətində toplanırdı. Lakin yeni yaradılan Azərbaycan Kredit Bürosunun məlumat dairəsi daha geniş olacaq. Hətta gələcəkdə büroya məhkəmələrdə olan borc mübahisələri, eləcə də cərmələrlə bağlı məlumatların da ötürülməsi nəzərdə tutulur. Səbuhi Turan, Vüqar Məmmədov, İqtisadi Zona. İqtisadi zonada siz, hörmətli tamaşaçılar. Hesablama Palatası haqqında yeni qanun layihəsi hazırlanıb. Bu qanunla Palataya geniş səlahiyyətlərin verilməsi nəzərdə tutulur. Bununla bağlı daha ətraflı danışmaq üçün Palatanın hüquq şöbəsinin müdürü Nəsir Sadıqovu studiyamıza dəvət etmişik. Nəsir mənim, xoş gəlmişsiniz. Çox sağ olun. İlk olaraq soruşmaq istəyirik ki, yeni qanunun yenidən işlənib hazırlanmasının zərurəti nədən ibarət idi və bunun əvvəlkindən fərqi nə olacaq? Bu qanun layihəsinin yenidən hazırlanması zərurəti ondan irəli gəldi ki, bildiyimiz kimi Azərbaycan Respublikasında KAPSAP layihəsi deyilən bir layihə həyata keçirildi Dünya Bankının dəstəyi ilə və KAPSAP layihəsi çərçivəsində həyata keçirilən bu layihədə Dünya Bankının ardı qrant çərçivəsində beynəlxalq ekspertlər cəlb olundu və Hesablama Palatası haqqında yeni qanunun hazırlanması zərurəti də buradan irə gəldi. KAPSAP layihəsində cəlb olunmuş ekspertlər İlk öncə hesablama palatası haqqında Azərbaycan Respublikasının qanunu, hesablama palatasının daxili nizamnaməsi və hesablama palatasının fəaliyyətini tənzimləyən digər qanunverici aktlarını təhlil etdikdən sonra hesablama palatasının fəaliyyət tənzimləyən qanunverici aktlarında müəyyən mənada beynəlxalq standartlar və prinsiplərdə uyğunsuzluqlar, eyni zamanda müəyyən məsələlərdə boşluqlar və ziddiyyətlərin olduğu müəyyən edildi. Və bundan sonra yeni qanun layihəsi ilə bağlı işlərin davam etdirilməsi ilə bağlı qərar qəbul olundu. Və uzun müddətə əhatə edən bu 18 aylıq bir dövrə əhatə etdi və bu dövrün sonunda yeni qanun layihəsi işlənib ərsəyə gəldi. Bu qanun layihəsində artıq Hesablama Palatasının fəaliyyəti ilə bağlı qanunvericimizdə olan boşluqlar, ziddiyyətlər və eyni zamanda beynəlxalq standart və prinsiplərlə uyğunsuzluqlar ortadan qaldırıldı. Və yeni işlənmiş qanun layihəsində xüsusən Hesablama Palatasının statusu, onun dövlət maliyyə nəzarəti sistemində yeri, onun belə məlumatlara çıxış imkanı, yeni audit növləri, yeni nəzarət mexanizmləri və digər məsələlərdə yeniliklər gətirildi bu qanuna və eyni zamanda bilirik ki, normativ hüquq aktları haqqında konstitusiya qanununa Azərbaycanın norma yaratma prinsipləri tənzimlənir və normativ hüquqlar haqqında konstitusiya qanununa da artıq bu uyğunlaşdırıldı. Bəs nəzarətlə bağlı qanunda hər hansı bir dəyişikliklərin, yeniliklərin olması nəzərdə tutulubmu? Nəzarətlə bağlı artıq yeni qanun layihəsində dövlət vəsaiti və kənar dövlət maliyyə nəzarətinin obyektləri daha da dəqiqləşdi. Yəni, qanun, bəli, əvvəlki qanunumuzda, hazırki qüvvədə olan qanunumuzda bu tam tənzimlənməsə də, yeni qanun layihəsinin elə ilk maddəsində də, birinci maddədə də Hesablama Palatasının hansı qurum və təşkilatlarda, eyni zamanda layihələrdə, proqramlarda nəzarəti həyata keçirəcəyi elə qanun ilk maddəsində öz əksini tapdı və eyni zamanda qanun ilk maddəsində qeyd olunur ki, Hesablama Palatası, yəni kənar dövlət maliyyə nəzarəti orqanı olaraq dövlət vəsaitləri ilə aparılan əməliyyatlar üzərində nəzarəti həyata keçirəcək. Və dövlət vəsaitlərdə nədir? Bunun anlayışı nədir? Bu elə qanunun ilk maddəsindəcə ətraflı şəkildə tənzimlənir. Və eyni zamanda burada yeni audit metodları, xüsusilə də bugün dünyada aktual olan performans audit deyilən və müəyyən mənada bəzi hallarda səmərəli audit deyilən yeni bir audit metodunun anlayışı gətirildi qanunvericiliyimizə. Bundan əlavə maliyyə auditi, uyğunluq auditi, yeni nəzarət fəaliyyəti növü kimi, monitoring fəaliyyəti kimi yeni nəzarət növləri qanunverici bu qanunumuza öz əksini tapdı. Əvvəlkindən fərqli olaraq yeni qanunda bank maliyyə sisteminə aid müddəalar da nəzərdə tutulur. Maraqlıdır ki, bu sahədə nəzarət necə həyata keçiriləcək? Bildiyimiz kimi, bank maliyyə sektorunda nəzarət əsasən Maliyyə Bazarlarına Nəzarət Palatasının fəaliyyət istiqamətinə aiddir. Ancaq Maliyyə Bazarlarına Nəzarət Palatası ilə yanaşı, Hesablama Palatası da dövlət vəsaitləri ilə bağlı banklarda aparılan əməliyyatlara sadəcə Maliyyə Bazarlarına Nəzarət Palatası kimi deyil, qeyd etdiyim kimi, kənar dövlət maliyyə nəzarəti kimi nəzarət həyata keçirəcək. Bu, hansı qaydada olacaq? Bilirik ki, Azərbaycan Respublikasında, məsələn, ipoteka
fondu kimi, sahibkarlıq kömək milli fondu kimi və yaxud da və digər bu kimi analoji qurumlar vardı ki, həmin qurumlarından da vəsaitlərinin bir qismi dövlət büdcəsindən ayrılan vəsaitlərdir. Bəli. Və hesablama palatasında dövlət büdcəsinə nəzarət edən bir orqan kimi həmin vəsaitlərin xərclənməsinə nəzarəti həyata keçirəcək. Hı-hı. Və təbii ki, bu vəsaitlər birbaşa olaraq müvəkkil banklar vasitəsilə həyata keçirildiyinə görə bu istiqamətdə, yəni büdcə vəsaitlərinin, dövlət vəsaitlərinin banklar vasitəsilə xərclənməsinə hansı qaydada xərclənməsinə nəzarət həyata keçirəcək. Ancaq bilavasitə bank sektorunun maliyyə fəaliyyətinə hesablama palatası yenidə əvvəlki qaydada müdaxilə etməyəcək, yəni nəzarət həyata keçirəcək. Bunun üçün Maliyyə Bazarları Nəzarət Palatası öz fəaliyyətləri çərçivəsində nəzarət həyata keçirəcək. Sizin hesabatlarda bir sıra dövlət qurumlarının maliyyə pozuntularına yol verməsi ilə bağlı məlumatlar açıqlanıb. Maliyyə pozuntusuna əsasən hansı hallarda yol verilir və sizin auditin yoxlamalarının nəticələri necə olur? Qüvvədə olan qanunumuzda məlumdur ki, hesablama palatası tərəfindən aşkar edilmiş maliyyə hüquq pozuntuları ilə bağlı təqdimat vermək səlahiyyəti müəyyən olmuşdur. Yeni qanun layihəmizdə isə təqdimatların verilməsi ilə bağlı səlahiyyətlərimiz biraz da genişləndirilir. Belə ki, əvvəlki qanunumuzda yalnız hesablama palatası aşkar etdiyi maliyyə hüquq pozuntularının aradan qaldırılması və dövlətə dəyən zərərin aradan qaldırılması ilə bağlı təqdimat vermə səlahiyyəti var isə, artıq yeni qanun layihəmizdə bu təqdimat vermə səlahiyyəti biraz da genişlənib. Belə ki, hesablama palatası artıq Kənar Dövlət Maliyyə Nəzarəti obyektinə buraxılmadıqda, hesablama palatasının fəaliyyətinə müdaxilə edildikdə, ona maneçiliklər törədildikdə və eyni zamanda hesablama palatası tərəfindən nəzarət tədbiri zamanı təcili qarşısı alınması hallar aşkar edildikdə, bununla da bağlı təqdimatlar vermə səlahiyyəti olacaqdır. Aydın Nəsir müəllim, biz sizə təşəkkür edirik, minnətdar studiyamıza gəldiyiniz üçün və suallarımızı ətraflı cavablandırdığınız üçün. Çox sağ olun, bizə sizə minnətdarım. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Yeri gəlmişkən, vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı istənilən məlumatı istənilən vaxt Nazirliyin 195 çağrı mərkəzi, xidmət mərkəzləri, eləcə də rəsmi və sosial şəbəkələrdəki səhifələri vasitəsilə əldə edə bilərsiniz. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız da olacaq. Sağ olun, diqqətiniz üçün təşəkkür edirik.